Biz rənglərdən ilham alırıq. Seçdiyimiz rənglərə həyatımızı bağlayırıq. Biz seçdiyimiz rənglər uğrunda mübarizə aparırıq. Ağ-qaradır bizim rəngimiz. Bugün isə biz yalnız bir rəng, bir amal uğrunda mübarizə aparırıq. Digər bütün rəngləri kənara qoyub narıncını seçirik ki, qadınlara qarşı zorakılığa son qoyulsun. Narıncını seçirik ki, ölkəmizin qızları ürəkli böyüsün. Onlara qarşı baş verə biləcək zorakılıq rəqibimiz. Bu amala dəstək verən bütün kişi və qadınlar isə bu mübarizədə bizim müttəfiqimizdir. Siz də bu mübarizədə bizə qoşulun. Birlikdə qalib gələk. Qadın və qızlarımızın zorakılıqdan azad yaşamaq hüququnun reallaşmasına dəstək verək. Qadına qarşı zorakılığa son deyirik. Qadına qarşı zorakılığa son deyirik. Qadına qarşı zorakılığa son deyirik.